Salam, hər vaxtınız xeyir. İnsanı darıxmağa qoymayan Guinness dünyası verilişini izləyirsiniz. Söz verdiyimiz kimi yenə bir-birindən maraqlı rekordlarla biz verilişimizə başlamağa hazırıq. Əgər siz də hazırsınızsa, növbəti dəqiqələrdə sizi hansı sujetlərin gözlədiyini anonslardan biləcəksiniz. İşləməyən dişləməz. Hər bir insan öz işini sevməlidir. Çətinliyindən asılı olmayaraq, hərənin özünə görə bacardığı bir iş var. Bu sujetdə bir-birindən fərqli peşələri bir araya gətirdik ki, hər kəsdə işə maraq yaransın. Məncə, bu kadrları izlədikdən sonra heç kim mən hansısa işi bacarmıram deyə bilməz. Necə deyərlər, işləməyi sevən insana iş həmişə var. Bu videoda dünyanın ən qəribə peşələri haqqında danışacağıq. Siyahıda birinci yerdə it yeməyi degustator dayanır. Yeni düzəldilən yeməyi itlərə yedirdib fikirlərini öyrənmək mümkün deyil. Odur ki, bunu məcbur şəkildə insanlar eləyir. Amma təbii ki, bu işdə professionallıq lazımdır. Qidanın tərkibini itlərin xoşlayıb xoşlamayacağını bilməlidirlər. İkinci sırada sərnişin sıxan dayanır. Yaponiyada işə getmə və işdən çıxma saatlarında insanlar metro vaqonlarına sığışmırlar. Sərnişin sıxanların vəzifəsi vaqonların qapısını bağlamaqdır. Buna görə sadəcə bayırda olanları var gücləri ilə içəri itəliyirlər. Növbəti qəribə peşə soxulcan arıtlamaqdır. Üzvi kənd təsərrüfatında istifadə olunan soxulcan gübrəsi soxulcan fermalarında istehsal olunur. Soxulcan arıtlayanların vəzifəsi soxulcanları torpaqdan seçib qablara doldurmaqdır. Bunun üçün səhərdən axşama qədər onlarla kiloqram torpağı ovuclayaraq arıtlayırlar. Dünyanın ən qəribə işlərindən biri də dondurma degustatorudur. Bu peşənin sahibləri dondurmanın ağız dadına uyğun olub-olmadığına dair keyfiyyət sınağı aparırlar. İlk dəfə eşidəndə həsəd aparılan iş kimi səslənir. Amma bütün gün dondurma dadmaq əslində o qədər də əyləncəli deyil. Daha bir əyləncəli görünən peşə haqqında danışaq. Su slaydı yoxlayan. Vəzifələri istirahət mərkəzləri və su parklarındakı slaydları həm istifadə, həm də təhlükəsizlik baxımından yoxlamaqdır. Su slaydları nə qədər dolambac və böyük olsa, işləri o qədər çətinləşir. Bəzən slaydda günlərlə sürüşmək məcburiyyətində qalırlar. Qəribə peşələrdən biri həm də tükürpədicidir. İlan zəhəri çıxaran. İlanların zəhəri xüsusilə tibb elminin bir çox sahələrində istifadə olunur. Bu peşənin sahibləri səhərdən axşama qədər onlarla zəhərli ilanı əllərində fırladaraq zəhərlərini çıxarırlar. Olduqca təhlükəli iş sayılır. Daha bir təhlükəli peşə bıçaq atan assistenti. Görülən iş əslində çox sadədir. Bıçaq atanın qarşısında dayanıb bıçaqları sizə tərəf atmağını gözləyirsiniz. Ən çətin hissəsi soyuqqanlılığı qorumaqdır. Çünki qeyri-ixtiyari etdiyiniz ən kiçik hərəkət yaralanmağınıza səbəb ola bilər. Növbəti qəribə peşə həm də ən sakitləşdirici işlərdən biri sayılır. Otel çarpayısını yoxlayan. Gördükləri iş son dərəcə sadədir. Otelə gedib çarpayların nə qədər rahat olduğunu üzərində uzanaraq yoxlayırlar. Əgər lazımınca rahat deyilsə, çarpayını tədqiq eləyib problemin nədə olduğunu tapmağa çalışırlar. Bu rekord cəhdinin gözəlliyi onun təbiətcə çox sadə olmasıdır. Gördüyünüz bu gənclərin 2 dəqiqəsi var. Onlar bacardıqları qədər çox oyun kartını ağızları ilə birincidən sonuncuya doğru ötürməlidirlər. Bunu eləyərkən onlara ancaq ağızlarını istifadə eləməyə icazə verilir. Məncə, hər iki komanda artıq hazırdır, ancaq əvvəlcə gəlin bu sahədə dünya rekordunu xatırlayaq. Hazırsınız, dostlar? Hazırıq, dostum. Görünür. Başladıq.
Onlar söz verdiyi kimi çox sürətlə kartları bir-birini ötürür. Burada əsas vacib məqam ondan ibarətdir ki, kartları çəkə bildiyin qədər içinə çəkib dodaqlara yapışdırmaqdır ki, onlar yerə düşməsin. Əgər biri səhv eləyib kartı düşürsə, o zaman onlar bir-birini öpüb rekorda da sağ ol deyəcəklər. Ötürmə əməliyyatı uğurla davam edir. Hələ ki, hər şey normaldır. Oo, onlar kartlardan birini yerə saldı. Bu fəlakət ola bilər. Təsəvvür eləyirsiniz, onlardan birinin ağız qoxusu dayanılmaz ola bilər. Gəlin, son 10 saniyəyə keçək. Hər şey əla gedir, mükəmməl ritm, əla sinxron hərəkətlər. Amma mənə bir şey maraqlıdır. Özü də çox maraqlıdır. Onlar gün ərzində neçə saat məşq eləyirlər? Son saniyələr. Son 14 saniyə qalır. Davam eləyin. Aa, hələ indi nəzər yetirirəm. Onlardan bəziləri şal bağlayıb. Siz də gördünüz? 5 saniyə qalıb. Görək, bunu bacara biləcəklər. 3, 2, 1 və budur, bitdi. Gənclər, siz indi oturub, istirahət eləyib rəsmi nəticələri gözləməlisiniz. On kart artıq var. 20 oldu. 25-ə çatacaq. 30 kartımız var. Onlar necə də sevinclidirlər, çox rahat görünürlər. Artıq kartların sayı 40-a çatıb. 40 kartımız var. Hakimin əlində hələ bir topa kart var. 45 kart. Hələ ki, hər şey yaxşıdır. 50 oldu. Bəli, sizə bu alqışlar düşür, dostlar. 55. Onlar çox həvəsli görünürlər. Və budur, 60 kart. Və bu, yeni dünya rekordunu müəyyən eləyir. Yeni Guinness rekordu. Və qısa bir aradan sonra biz baxacağıq, görək, gənc almanlardan ibarət olan mavi köynəlilər qrupu bu rekordu yeniləyə biləcəklər, yoxsa yox? Onlar öz yerlərini alıblar. Çox diqqətli görünürlər. Sanki onlar bu kartları əvvəllər heç öpmədikləri kimi öpməyə hazırdılar. Onlar hazırdır, o öz mövqeyini alır. Digər tərəfdə isə hazırki rekordun sahibləri çox həyəcanlı görünürlər. Onu da qeyd eləyim ki, onların çox qəşəng uniformaları var. İki dəqiqə vaxtları var. Hər kəs hazırdır. 3, 2, 1, başla! Biraz yavaş başladılar. Onlara baxın, necə də gözəl ötürmələri var. Onlar sinxron şəkildə bunu eləyirlər, sanki bunun üçün doğulublar. Auditoriyada onları dəstəkləyirlər. Görün, onları necə alqışlayırlar. Oo, onlar biraz sürət azaltdılar. Əvvəlki ritmi qoruyub saxlamaq lazımdır. Mən inanıram ki, onlar bunu bacaracaqlar. Unutmayın, uşaqlar, 60 kartı keçməlisiniz. Son 30 saniyə qalır. Onların texnikasına baxın. Başda duran qız necə də kartları düzgün ötürür. Hələlik hər şey yaxşıdır. 15 saniyə qalıb və tamaşaçılar artıq yerlərində otura bilmirlər. 10 saniyələr qalıb və onlar dayanmaq bilmir. Həyəcan artır. Onlar sıranın düz axırında kartı saldılar. Bu böyük itki ola bilər. Və budur, vaxt bitdi. Nəticələrə baxaq. 60 kart artıq var. Bu da o deməkdir ki, onlar rekorda ortaqdılar. Görək, daha nə qədər keçə biləcəklər. 61 və yeni dünya rekordu artıq var. 64, 65. İlahi, bu nə vaxtsa dayanacaq? 67. Və budur, onların 69 kartı var. 2 dəqiqədə 69 kart. Bu inanılmazdır. Onlar bir-birini təbrik eləyir. Onlar özləri ilə qürur duymuş olmalıdırlar. Bunlar sevincdən axan gözyaşlarıdır. Onlar dünya rekorduna 9 kartla sahib oldular. Düşünəndə ki, bu qrupda hər kəs öz işinin ustasıdır, insan onlara həsəd aparır. Onlar hamısı səhnədədir. İndi isə hədiyyə vaxtıdır. Sonsuz gözyaşları, sonsuz uğur, sonsuz təbrik. Çünki onlar rekordçudurlar. Bu da mükafat. Bəli, mükafatı təqdim etməyin əsl vaxtıdır. Təbriklər, uşaqlar.
Bax belə əziz dostlar, indi sizə elə bir sujet təqdim eləyəcəm ki, onu izlədikdə deyəcəksiniz ki, bu qadın ya ağlını itirib, ya da canından bezib, bilmir neyləsin. Rekordçu qadın həyatını riskə atıb, bildiyimiz həqiqi bir dəmir və iti qılıncı boğazdan axıra qədər salaraq hər kəsi heyrət içərisində buraxdı. Özü də nə az, nə çox, düz 6 qılıncı birdən. Bəzən sözlərim inandırıcı olmur, eybi yox. Tanış olun, bu İngiliz xanım Amy Sandersdir. O, dərin bir rekordu qırmağa cəhd eləməzdən əvvəl, bəlkə də ölümcül rekord cəhdi deməli idim. Nəyə qadir olduğunu tamaşaçılara nümayiş etdirir. Bu iri qılıncı düz boğazına salır. Çox təsirlidir, elə deyil? Qılıncı yavaş şəkildə çıxarır. Çünki bu oyuncaq qılınc deyil, əsl iti qılıncdır. Bununla qida borusunu kəsməkdən ehtiyat eləyir. Ümidvarıq, ehtiyatlı olar. Çünki bunu izləmək mənim üçün, elə sizin üçün də çətin olacaq. İştirakçı qılıncları birləşdirir, hamısını birlikdə boğazına salacaq. Əminəm ki, bacaracaq. Görək nə olur. İzləyərik, görərik. Bütün qılıncları topladı. Artıq Guinness rekordu cəhdinə hazırdır. Yeni Guinness rekordu üçün neçə qılıncı uda biləcəyini göstərəcək. İndi 6-sını əlində tutub. 6 ədəd qılınc. Sizə deyim ki, bu çox riskli bir işdir. Bu rekordu qırmaq üçün öyümə hissinə üstün gələrək 35-53 cm arasında uzunluqları olan 6 qılıncı birlikdə boğazına salacaq. Bu polad əsəblər tələb eləyir. Çox çətin işdir. Son dərəcə ciddi bir rekord cəhdidir. Kiçik bir əyilmə ya da öymə onun ölümünə səbəb ola bilər. Ona görə studiyada tamaşaçılar sükutla dayanıblar. Tam sakitlikdir. Bax belə, qılıncları saldı. Böyük alqışlar gəlir. İndi qılıncları çıxarmalıdır. Bunu olduqca yavaş şəkildə eləməlidir. Təbriklər, Amy. Bu son dərəcə heyrətamiz idi. Rekord cəhdi başa çatdı. O razı görünür. Bir daha izləyirik. Baxın, 6 qılınc. Heç bir problem olmadan onun boğazına keçdi. Mükəmməl dəqiqliklə işlədi. Təbriklər, Amy Sanders. 6 qılıncı udmaqla yeni Guinness rekordu qırdın. Bu gördüyünüz adam bugün burada partlayan və yanan avtomobildə ən uzun məsafəyə atlanmaq rekordunu qırmaq üçün hazırlaşır. Sizə məsləhət görürəm, siz buna cəhd eləməyəsiniz. Nəticəsi ağır ola bilər. Budur, o yoga ilə konsentrasiya olmağa çalışır. O meditasiya eləyir. Hazırki dünya rekordu 44 metrdir. Görək, o nəyini biləcək? Budur. O, motoru işə salır. Sürəti artırır və 60 km saat sürətlə çatır. Fövqəladə hallar üçün hazırlıqlar görülür. Amma ümid eləyirəm, buna ehtiyac olmayacaq. Budur. O, sürəti artırır və tullanma nöqtəsinə yaxınlaşır. İlahi, buna baxın, görün maşın necə alovlanır. Bu həqiqətən də çox təhlükəlidir. Maşın suya düşür. Ümid eləyirəm, o üzə bilir. Amma bununla belə, dalğıcılar onu xilas eləmək üçün suya enəcəklər. Budur, dalğıcılar artıq suya inirlər. Amma xoşbəxtlikdən o sağ salamatdır. Heç nə yoxdur. Onu xilas eləməyə ehtiyac yoxdur. Özü üzüb çıxdı. Afərin sənə. Afərin. Həqiqətən də o bu dəstəyə layiqdir. Xanımı ona dəstək verir. Onu qucaqlayır. Gəlin bu təhlükəli səhnəyə yavaş kadrlarla baxaq. Məncə, bu qədər yanğından və partlayışdan sonra o, sərinləşdirici bir içkiyə layiqdir. Bu, hər adamın işi deyil, amma o bunu bacardı. Diqqətlə baxın, məsafəyə baxın, havada 57 metr süzdükdən sonra suya inir və suyun altında
o çıxmağa nail olur. Doğrudan da çətin idi. Amma o bu işin öhdəsindən gəldi. Və o Guinness-in rekordlar kitabına partlayışla daxil olur. Bu rekord cəhdi insanları nəyə desən vadar edir. Sujetimizin qəhrəmanı heç kimin ağlına belə gəlməyən bir əşya ilə rekord qırmağa can atır. O, bir dəqiqə ərzində 14 hava nasosunu ataraq yapışdırmağa cəhd edəcək. Görəsən, o bunu bacaracaq. Əla, Gehard, əla. Sən bu işi əla bacarırsan. Hə, mən bu işi yaxşı bacarıram. Gehard, axı niyə? Bu sənin nəyinə lazımdır? Hə, mən kəndirbaz və eyni zamanda bədən rəssamı modeliyəm. Adi əşyalarla qeyri-adi işlər görməyi xoşlayıram. Ağlabatan. 26 il əvvəl kəndirbazlığa başladığım ilk vaxtlarda gördüm ki, orada marağımı çəkən əşya yoxdur. Ola bilməz. Ona görə mağazaya getdim və bunları aldım. Bu çoxlu məşq tələb eləyir. Hə, bunları adamlara atmaq mənim üçün çətin hərəkətdir. Hər gün təxminən 100-120 dəfə məşq eləyirəm. İndi tamamilə yeni bir rekord qırmaq üçün sənə imkan yaradacaq. Bu, bir dəqiqə ərzində ən çox nasosu adamların belinə ataraq yapışdırma rekordu olacaq. Əvvəlcə biz iştirakçılarımızı səhnəyə dəvət eləyək. Qarşılayın. Amerika futbol komandası Renegades. Uşaqlar, məncə formaları burada çıxarmalı olacaqsınız. Koftalar çıxarılsın. Razısınız? Hə, Marco, biz qaydaları eşitmək istəyirik. Xoş gördük, Gehard. Salam. Bu rekord cəhdə əvvəllər heç vaxt olunmayıb. Bu yeni Guinness rekordu üçün minimal rəqəm 10-dur. Aydındır. Uğurlar. İrəli. Çox sağ olun. Nə qədər eləyə biləcəyini düşünürsən? Hədəfim ən azı 15-dir. Peter, söz səndədir. Marco, hazırsan? Marco, pronto. Renegades, hazırsız? 3, 2, 1, başla! Jamie, sənlə başlayır. O ilk hədəfini vura bildi. Marco'nun dediyi kimi, bu öz kateqoriyasında tamamilə yeni Guinness rekordudur. Əgər bunu evdə izləyirsinizsə, əlinizə bir nasos alaraq məşq eləməyə başlaya bilərsiniz. Gələn il siz iştirak eləyərsiniz. Hə, irəli, yerə salın. Oh. İndi Gehard bu rekorda imza atmağa çalışır. Əgər nail olsa, ən qəribə rekordlardan biri reallaşacaq. Jamie, yerə salın. Mən olsaydım onlara yaşadığım ünvanı qətiyyən deməzdim. Jamie! Hə, o davam eləyir. Simon! Yəqin çox ağrıdır, amma onlar sakitdirlər. Vaxt isə bitdi! Ümidvaram, Marco atılan nasosların sayına diqqət yetirib. Connie, buyur, söz sənindir. Öz cəhdindən razısan, Gehard? Hə, tamaşaçıların dəstəyinə görə də minnətdaram. Çox sağ olun. Əgər rekordçu olsan, əminəm ki, daha çox alqış eşidəcəksən. Hə, Marco, nəticəni eşidək. Bir dəqiqə ərzində 14-ünü saydım. Beləliklə, yeni Guinness rekordu qırıldı. Əla! Xanımlar və cənablar, Gehard bunu bacardı. Renegade, sizə də təşəkkürlər. Just keep practicing. You gon' get the hang of it, I know it. Thumbs up, everybody!
vedalaşmaq vaxtıdır. Lakin getməzdən əvvəl onu xatırladın ki, sabah yenidən qarşınızda olacaq. Bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın. Çalışın, bacarıqlarınızı hamı görsün.